Ermənistan ordusunun geniş miqyaslı təxribatı nəticəsində Azərbaycan Silahlı Qüvvələri Quru Qoşunlarının tabiliyində olan Komando Birliyinin hərbçisi Naxçıvanın Kəngərli rayonu Qıvraq qəsəbə sakini 1994-cü il təvəllüdlü Fərid Kəmaləddin oğlu Mehbaliyevin, Qəbələ rayonu Mıxlıqovaq kəndindən olan Mahi Babazadə Elşən sahiboğlunun Kapitan Salih Qurbanovun, Naxçıvanın Şərur rayon Yengicə kənd sakini 1997-ci il təvəllüdlü hərbçi Əli Cavadoğlu Əliyevin, Qazax rayonu Daşsalahlı kənd sakini Gizir Kərimov Azad Zakiroğlunun, Lerik rayon sakini 1995-ci il təvəllüdlü Sadıqov Şəmistanın və Qazax rayonu Kəmərli kənd sakini olan hərbçimiz Azər Məmmədovun şəhid olduğu bildirilir. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Fərid Kəmaləddin oğlu Mehbaliyevin Milli Məclisin deputatı, Həmkarlar İttifaqının sədri Səttar Möhbaliyevin əmsi nəvəsi olduğu qeyd olunur. Allah şəhidlərimizə rəhmət eləsin.